بسم الله الرحمن الرحيم. رمضان ayının 25-ci günü də gəldi çatdı. Allah inşallah keçəcək də o günlər ki, oruç tutmuşuq, namaz qılmışıq. Bu günləri də hamısını qəbul eləsin bizlərdən və bu qalan son günləri də tövfiq versin, oruç tutaq, ibadət eləyək Allahı. Və bizi bu qalan günlərdə də öz rəhmətinin sayəsində hifz eləsin və bütün günahlarımızı inşallah bağışlasın. Allah Teala ilə bu gündə bücür münacat eləyək. Allahümme cəlni fihi muhibbən li uliyayik. Ey mənim gözəl Allahım, ey mənim pərverdicarım, məni bu gündə öz uliya və məhəbbət yetirənlərdən qərar ver, istəyənlərdən qərar ver. Yəni, sənin uliyayı, o adamları ki, sənə yaxındırlar, onları ki, sən onları çox istəyirsən, mən də onları çox istəyim. Və muadiyən li ədaik, onlar ki, səndən düşmənçilik eləyirlər, səni istəməyirlər, mən onlarla dostluq eləməyəm. Mən də onlarla düşmənçilik eləyəm. Yəni, yoldaşlıq eləməyəm onlarla. Mostənlən bi sünnəti xatəmi ənbiyayik. Səndən istəyəm ki, məni sünnəti Peyğəmbərə, xatəmi ənbiyanın sünnətinə, o gözəl işlərinə və dediyi yaxçı əməllərə mən amil olam, əməl eləyəm. Müstən, yəni sünnətə boynayan, yəni bir sünnəti yerinə yetirən, yaxçı bir şeyi əməl eləyən. Ya asəmə qulubin nəbiyyin. Ey o Allahi ki, peyğəmbərlərin qəlbinə ismət verən sənsən, onların qəlbini məsum eləyən sənsən. Pəs mənə də öz lütfündən o ismət bağışlayan Allah nəbilərin qəlblərinə ondan istəyir ki, bizə də belə bir gözəl şeylər versin. Yine üç şey bugün də istədik. Biri budur ki, Oğliya ilahiyə, Allah istəyən adamlar və Allahı istəyən adamlara biz məhəbbət yetirək, biz də onları istəyək. Allahın düşmənləri ilə dostluq eləməyək, onları istəməyək ürəkdən. Və Peyğəmbər Xatəmin hər bir gözəl sünnəti vardı, yaxşı əməllərə bizi deyibdi, ya özü əməl eləyibdi, biz də onun yolun gedək, onun gözəl işlərini görək. Ey pərverdicarın ki, Peyğəmbərlərə sən ismət bağışlayıbsan. Bərəhmətikə ya, rəhmər rəhəmin.